Neither hissəsindən davam eləyək. Və neither-da nə deyir aşağılar? Deyir ki, neither of-la ismə bağlana bilir. Yəni, o deməkdir ki, biz neither-dan sonra of yaza bilirik. Yəni, məsələn, neither of the girls is my sister. Bu cümlə düzgündür, çünki bu qızların heç birisi mənim bacım deyildir. Biz əvəzlik bölməsində də bilirik ki, neither cəm ismə of-la bağlana bilir. Və xəbəri təkdə olur. Baxın, xəbəri də is-dir və təkdədir. Və burada da biz başqa bir nümunə yazmışıq. Neither of the pens is. Üçüncüdə nə deyir? Neither nor-la bağlanaraq bağlayıcı yaradır. Və nə, nə də kimi tərcümə olunur. Bəli, məsələn, neither the book nor the pen is on the table. Neither the book nor the pen is on the table. Deyir ki, nə kitab, nə də dəftər stolun üstündə deyil. Və burada da başqa bir nümunə yazmışıq. Neither my friends nor I was at school. Və uşaqlar, burada 6-cıya da diqqət edirik. Deyir ki, neither nor bağlayıcısının tərəfləri arasında sayılə bilən tək isim gələrsə, mütləq artikl işlədilir. Yəni, baxın, book sayılır. Pen sayılır. Ya burada hər iki tərəfdə z olmalıdır. Ya da z-nin yerinə biz e də yaza bilərik. Yəni, fərq eləməz. Əgər konkretdirsə, z-dən istifadə eləyəsdir. Konkret deyilsə, e-dən istifadə eləyəsdir. Amma mütləq ki, pen və book-un qabağında hansısa bir artikl işlənməlidir. Və 5-də nə deyir? Deyir ki, ofsuz işlənərək tək isim götürür. Bəli, ofsuz işlənəndə tək isim götürür. Məsələn, deyirik ki, neither pen is mine. Yəni, qələmlərin heç birisi mənim deyil. Keçdik 5-ci hissiyə və 5-ci hissədə nə deyir? Non haqqında danışır. Non inkar əvəzliyi of-la bağlana bilir. Bəli, biz bunu bilirik ki, non of-la ismə bağlanır. Məsələn, deyəsik ki, none of the boys are və ya is my friends. Deyir ki, bu oğlanlardan heç birisi mənim dostum və ya dostlarım deyil. Biz demişik ki, none of-la ismə bağlandı, xəbər təkdə ola bilər, cəm də ola bilər. Baxın, burada da onu ifadə eləməyə çalışmışıq ki, of-la bağlandığı isim sayıla biləndirsə cəm də olur. Və ya kollektiv isim ola bilir. Yəni, məsələn, friends-in yerinə family də ola bilər. Xəbəri tək və ya cəm götürür. Baxın, sayıla bilməyənə bağlanan da was, sayıla bilən cəmə bağlananda amma is və ya are. Hər ikisini götürə bilir. Və ən axırıncı da qeydə yazmışıq ki, özündən sonra birbaşa isim götürmür. Bəli, sən əgər non books yazsan, bu ifadə düzgün ifadə deyil. Yəni, non books ifadəsi səhv ifadədir və elə bir ifadə ingilis dilində yoxdur. İndi gəlin qeydlərə baxaq. Cümlədə never inkarlıq yaradan zaman zərfi kimi istifadə oluna bilir. Bəli, never cümlədə inkarlıq yaradır və never olan cümlədə biz əlavə inkarlıqdan istifadə eləmirik. Və ya ikinci qeyddə, hardly və scarcely, yəni hər ikisinin tərcüməsi güclə, zorla və s. deməkdir və bu heç anlamına gəlir. Və həmən hardly və scarcely olan cümlədə biz də any-dən istifadə edirik. Bura əlavə no yazası olsaq həmən cümləyə, o cümlə səhvdir. Üçüncü cümlədə no more inkarlıq yaradan vasitədir. Cümlə ortasına və sonunda işlənə bilir və biz yenə burada no-nu görən kimi əlavə inkarlıq bildirən vasitə yazmayasın. Yet cümlənin axırında bizə açardı. Əgər yet varsa cümlənin axırında, o zaman o cümləni biz inkarda işlətməliyik. Məsələn, deməliyik ki, I haven't finished my work yet. Yəni ki, mən hələ işimi bitirməmişəm, burada yet var deyə, burada notdan istifadə olunmalıdır. Və başqa bir açar söz nədir? At all. At all tamamilə deməkdir aşağılar. Bu da mütləq əmən cümlə varsa, inkarlıq olmalıdır. Məsələn, deyirəm ki, I didn't like it at all. Yəni, mən onu heç sevmədim. At all-u görən kimi burada da inkarlıq axtarmalıyım. İnkar cümlənin bağlayıcısı kimi yox, yəni and işlətmirik, biz o zaman oradan istifadə eləməliyik. Bu deməkdir ki, məsələn, sənə inkar cümlə yazır. I do not
I do not have a book and a pen. Eğer böyle bir cümle yazırsa, sen burada notu görürsenize, demeli burada and'in işledilmesi səhvdir. Onun yerine or olmalıdır. Ve or həm cinslik yarattığına göre istesen pen'in qabağındaki en'i silə edə bilərsən, əlavə eləyə edə bilərsən. Yəni I don't have a book or a pen. Eğer bunun yerine biz and yazırıqsa, bu səhvdir. And yox, or yazılmalıdır. Mən incər cümləni bağlayıcı and yox, ordur. Both and. Uşaqlar, both and açar sözlərdən biridir və biz both and'i görürüksə inkar cümləsini seç tipli testlərdə. Bilin ki, bu səhvdir. Yəni, both and yox, onun yerinə neither nor'dan istifadə olunmalıdır. Nobody bilirik, ya not anybody'ya, nothing, not anything'ya, nowhere, not anywhere'ya və no one, not anyone'a bərabərdir. Yəni, nobody yoxdur cümlədə not varsa, da sən bir də nobody yazmırsan, onun yerinə anybody yazırsan. Və 9-cu qeyddə deyilir ki, to-do, also-do, either-do, hər üçü həmçinin mənasını verir. Amma to ilə also təsdiq cümlələrdə işlənir. Either amma inkar cümlədə işlənir. Özdə həmişə cümlənin sonunda işlənir. Və sən deməli, sənə deyilir ki, cümlədə inkar cümləsini tap və həmən cümlədə to varsa, also varsa, deməli o cümlə səhvdir. Və 10-cu qeyddə to be absent sözün özü iştirak etməməkdir. Yəni, olmaqdır. Da, I am not absent deyə bilməzsən. Sən olsunuz da, I am absent deyirsənsə, bu deməkdir, sən iştirak eləmirsən. I am not absent artıq məna vermir. Səhv məna verir. Orada yenə də inkarlıq məna baxımından içiləşmiş olur və o da düzgün hesab olunmur.